Post-Sovet ölkələrində cəmi iki ölkədə hal-hazırda Novar kampaniyası, məhz pasifizm hərəkatının bir istiqaməti kimi Novar kampaniyaları maliyyələşdirir. Bunlardan biri Ukraynada da, digəri isə Azərbaycandadır. Əgər Ukraynada Novar kampaniyası, yəni pasifizm hərəkatına xərclənən maliyyələr işğalçıya qarşı və işğalçının bir ölkənin beynəlxalq hüquqla tanınan ərazilərinin bərpasına yönəlmiş aktivlər maliyyələşdirilməsi isə Azərbaycanda isə bu fərqlidir. Azərbaycanda bu daha çox işğalçının müdafiəsi üçün beynəlxalq hüquqla tanınmış ərazilərin pozulmasına yönəlik aktivlərin dəstəklənməsi üçün maliyyələşdirilir. Hal-hazırki mərhələdə Azərbaycanda həm Amerika Birləşmiş Ştatları, həm Avropa Birliyi, həm Avropa Şurası bir neçə epizod üzrə ATƏT-in fəaliyyəti var bu istiqamətdə. Büdcələrindən maliyyələşən bir də bu fondlarda işləyən şübhəli şəxslər, etnik ermənilər və s. bunların vasitəsilə erməni milyarderlərə bağlı təsisatların, qeydlərin və s. Azərbaycan daxilində Novar kampaniyasının maliyyələşdirilməsi və bugün üçün aktiv tərzdə Azərbaycanda gedən Azərbaycanın beynəlxalq hüquqla tanınmış ərazilərində dövlətin mövcudluğunun konstitusiyasının şərtlərini bərpa etmək cəhdlərinə yönəlmiş kampaniyaların arxasında həm də erməni milyarderlər durur. Şübhəli maliyyələrin hesabına həm də bir sıra qeydlərin, qlobal qeydlərin, bir sıra dövlətlərdən maliyyələşən qeydlərin beynəlxalq hüququn bərpa olunmasının əleyhinə yönəlik fəaliyyət gedir ki, Azərbaycan daxilində novarçıların əsas məqsədi də məhz budur.